Yazıçı jurnalist Orxan Fikrətoğlu Azərbaycan Respublikası Kino Agentliyinin baş direktoru vəzifəsini icra edən təyin olunub. Bu barədə müvafiq əmr imzalanıb. O, artıq vəzifəsinin icrasına başlayıb. Orxan Fikrətoğlu eyni zamanda Mədəniyyət Nazirinin müşaviri vəzifəsini tutur. Qeyd edək ki, Azərbaycan Respublikası Kino Agentliyinin bundan əvvəlki baş direktoru kino rejissor Rüfət Həsənov idi. O, işdən çıxmaqla bağlı ərizə yazmışdı. Sentyabrın 11-də onun ərizəsi qəbul olunub.